aşk olsun. Ana yüz kalkan yoğurdun beni, sen bana can verdin, terbiye verdin. Yarpak tek başım üstümde eserdin. Anacan bilirem bütün hayatta, ananın evlada bağlıdır canı. Talihin borcudur, talihin, salihin borcunu saklasın yanda. Baladır ananın. Ya Rəbbim, çin eyləsən arzuları, kəsmə kərəmini ata-anadan, oğul toyu görmək, qız toyu görmək arzusu olubdu başdan binadan. Kaş ata olanlar min həyəcanla qonaq qarşılasın, xoş gəldin desin. Kaş ata olanın qazandığını oğul qız toyunda qonaqlar yesin. Kaş ana olanı toy xonçasına qırmızı lentləri bağlayan görüm. Kaş ana olanı tək bircə dəfə qız gəlin köçəndə ağlayan görüm. Kaş ata olanın, ana olanın sevincdən, fərəhdən axsın göz yaşı. Kaş ata olanın, ana olanın oğul qız toyuna qarışsın. Ay can, ay can, ay can. Meramın niyetin bulaktan durur, karın sarsılmaz dağlar gürür. Kolumun kuvveti, yüzümün nuru, şerefim, şöhretim, şanımsan ana. Sen beni yaşadan canımsan ana. Bizi boya başa çatırdın sen ay bayma. Belki yüzlerde boynaymışsan, sevinçle yutmuşsan gendeyimsen. Köksünde könlümde od yana yana, ömrünü ömrüme katmışsan ana. Vay bağlama, vay bağlama, vay bağlama. Kuruyur kesilir gözdeki yaşlar, dayanar qırğınlar, kəsir savaşlar. Sevincin önündə əyilir başlar. Ata sevinəndə, ana sevinəndə Allah sevinir. Yuyulur tərtəmiz suçlar, günahlar. Sevən könülləri göynətmir ahlar. Ata sevinəndə, ana sevinəndə Allah sevinir. Dünya nə nifrət, nə kindir Salih. Sevgi ən müqəddəs bir dindir Salih. Oğul ol, atanı, ananı sevindir Salih. Ata sevinəndə, ana sevinəndə Allah sevinir. Allah sevindirsin sizləri. Yaşa qardaş. Ay Zaqim, məclisin eşqiylə dolandır bağda. Ömrümü səsrətim meylə niyə getsin bağda. Hər kəsin sevgili bir arzusu var qəlbində. Herkesin sevgili bir arzusu var kalbinde. Ondan da güzel ne arzu olar dünyada. Ey könül, vardı ziyafette şerafet bu gece. İki gün növrest için kurulup ziyafet bu gece. Xalqimiz qüssə-i qəmdən uzaq olsun ya Rəbb. Bu səfa məclisinə yetməsin afət bu gecə. Cəm olub dostu tanış, şamı xatir, gül danış sübhə qədər, eylə zarafat bu gecə.
Bu güzel meclise bir şehir yazarsan Vahid, sen de ay ziyafettin müəllim göstermelisin. Öz ansamblınla birge, xalqa nəzakət bu gecə. Başka bir ləzzəti vardır ay bağman, bir ata sanken özü. Atalıq borcunu ifa edəsin övlada. Yığa öz başına istəyir qohum qardaşını. Bundan da gözəl nə arzu olar dünyada. Bu gözəl məclisə bir şeir yazarsan, Allah sana rəhmət eləsin ay Vahid. Bu gözəl məclisə bir şeir yazarsan Vahid, qorxma, qorxma şair, səni yerlər salacaqdır yada. İlahi qismət eylə, hər ocaqda toy olsun, sevinç verək ürəkdə aşıb daşan çay olsun. Sədası qalxsın zilə yayılsın bütün elə. Təbriklər gəlsin dilə, xoş arzular pay olsun. Evlat toyu düyünü, ay ana, ay bağban qardaşım, şad eyliyər könlünü. Bəxtə düşən bu günü, say ömürdən say olsun. Elçin Mehdi sevinək, hamı desin mübarək. Ailə quran Salih bəyi, İradə xanımı xoşbəxt görək. Bir-birinə tay olsun, bir-birinə tay olsun. Ay Salih, mənim canım qurbandı, yaxşı dostum, yaxşısına. Yaxşı dostu, yaxşı yarı, bərk ayaqda, yaxşısına. Bir sevdaya düşən könlüm, eşq oldumda pişən könlüm, çaşsınmasın şüşən könlüm, sınanda da yaxşısına. Dillə sözüm oldu ceyran, gel sözümü dinlə bir an. Ay talih, Rasim deyər canım qurban, belə yaxşı dostum yaxşısına, yaxşı dostum yaxşısına. Ürək dostu tək-tək olar tapasan, yaxşı dostu seçən hanı dünyada. Yaxşı dostun ay Salih, ürəyimdə yeri var, bekar dostun çoxdur say dünyada. Öz özünə alışana yan demə, ara, axtar, xan olmaza xan demə. Hər yetəni əziz tub can demə, yaxşı dostu yaxşı tanı dünyada. Çörək dostu bil günanı itirər, şöhrət dostu başa qaxınc gətirər. Ürək dostu mətləbini bitirər, tökər qanı dar günündə dünyada. Mən Hüseynəm, mən Hüseynəm, saza meyil salmışam. Öz dərsimi ustadımdan almışam. Dost yolunda canı fəda olmuşam, gəzməmişəm. Şəhrət şanı dünyada. Eşq olsun, yaşayın, əl çalan əllərin qulağı olsun. Anadan oxudum, yenə istəyirəm. Gəlsin ey qardaş.